Amerika Birleşmiş Ştatları Dövlət Departamenti Azərbaycanın işğaldan azad edilən ərazilərində etdiyi abdələri ermənilərin sistematik şəkildə dağıtmasına dair məlumatlar paylaşıb. Dövlət Departamenti 2021-ci il üzrə beynəlxalq din azadlığı hesabatında vətəndaş cəmiyyəti nümayəndələrinə, BMT-nin inkişaf proqramına və Azərbaycan hökumətinə istinad edib. Lakin hesabatda Ermənistanda dağıdılan Azərbaycan xalqının milli mədəni irsi ilə bağlı faktlar əks olunmuyor. Dövlət Departamentinin erməni vandallığını paylaşmasına baxmayaraq, UNESCO hələ də susur. Birləşmiş Ştatlar Dövlət Departamentinin hesabatında işğaldan azad olunan Azərbaycan ərazilərində erməni vandallığına məruz qalan dini abidələr yer alıb. Bildirilib ki, bu ərazilər ermənilərin nəzarətində olduğu dövrdə çox sayda məscid, ziyarətgah, məzarlıq daxil olmaqla yüzlərlə dini irs abidəsi qarət olunub, vandalizmə məruz qalıb, dağıdılıb. Hətta dini obyektlərə vurulan zərərin məbləği uzun illər ərzində naməlum qala bilər. Lakin Dövlət Departamentinin hesabatında Ermənistanda dağıdılan Azərbaycan xalqının milli mədəni irsi ilə bağlı faktlar əksini tapmayıb. Siyasi şərhçilər deyir ki, gələcək sənədlərdə bu məsələyə diqqət ayrılması vacibdir. Çünki tarixi Azərbaycan torpağı olan Qərbi Azərbaycanda da çox sayda tarixi memarlıq abidəsi, kervansaray, imarət, məscid, mavzaley, qəbirsanlıq, məqbərə, qəbirüstü abidələr viran edilib. Qərbi Azərbaycan ərazisində də dağıdılan milli mədəni abidələrin, dini abidələrin durumu ilə bağlı məsələlər də geniş işıqlandırılmalıdır. Çünki Ermənistan siyasəti bundan ibarət edir ki, həmən ərazidə olan türk-müsəlman irsi tamamilə yer üzündən silinsin və bu istiqamətdə fəaliyyət göstəriblər. Bu məsələyə hazırki durumda diqqət ayırmaq xüsusi əhəmiyyət kəsb eləyir. Ermənistan ərazisində Azərbaycana aid olan abidələrin dağıdılması ilə bağlı məsələlər də öz əksini hesabatlarda tapmalıdır. Qarabağda mədəni dini irsin qorunub saxlanılması təkcə Azərbaycanın deyil, UNESCO və təşkilata üzv dövlətlərin də öhdəliyidir. Amma nədənsə erməni vandalizmi qarşısında susur. Azərbaycan əraziləri hələ işğal altında olanda Bakının dəfələrlə müraciət etməsinə baxmayaraq, UNESCO bir dəfə də olsun həmin ərazilərə missiya təşkil etməyib. Azərbaycan abidələrinin aqibəti ilə maraqlanmayıb. Bu təşkilat təkcə Azərbaycanın işğaldan azad edilmiş ərazilərində deyil, eyni zamanda dünyanın müxtəlif ölkələrində, o cümlədən indiki Ermənistan ərazisində olan azərbaycanlılara məxsus abidələrin qorunmasına görə məsuliyyət daşıyır. Və bütün bunlara baxmayaraq UNESCO-nun bugünə qədər biz bu istiqamətdə konkret mövqeyinin şahidi olmamışıq və bu da ikili standartlardan qaynaqlanan bir məsələdir. Bu təşkilatın missiyasının mahiyyət etibarilə nədən ibarət olduğu heç kimə anlaşılmır. Bu ayrı seçkilik BMT-nin dünyada olan nüfuzuna xələl gətirir. Siyasi şərhçilər deyir ki, UNESCO-nun tezliklə öz missiyası ilə məşğul olması vacibdir. Çünki belə vəziyyət 1993-cü ildən ikitərəfli əməkdaşlıq üzrə inkişaf edən UNESCO və Azərbaycan münasibətlərinə təsirsiz ötüşməyəcək.